Fevralın 15-dən etibarən uşaq bağçalarının fəaliyyəti bərpa edilir. Ölkədə epidemioloji vəziyyət hökm sürdüyündən bununla bağlı artıq Bakı Şəhər İcra Hakimiyyətinin məktəbə qədər təhsil müəssisələri və Uşaq Evləri İdarəsi tərəfindən müvafiq hazırlıq tədbirləri həyata keçirilir. Bakı Şəhər İcra Hakimiyyətinin tabiliyində 343 bağça var. Həmin bağçalardan 330-u fəaliyyətə başlayacaq, geridə qalan 13 bağça isə müvafiq yenidən qurma işləri səbəbindən fəaliyyət göstərməyəcək. Fəaliyyət göstərəcək olan bütün bağçalarda isə dezinfeksiya işləri aparılıb, tərbiyəçilər və texniki işçilər bağçalarda geniş təmizlik, tibbi profilaktik işlər görürlər. Hər bir bağçanın girişində xüsusi dezinfeksiya edici məhlullar qoyulub. Hər gün bağçaya gələn işçi heyəti və uşaqların temperaturu ölçüləcək, tərbiyəçilər tez-tez valideynlərlə əlaqə saxlayacaqlar. Həftə sonu bütün bağçalarda tam dezinfeksiya işləri aparılacaqdır. Öz tərəfimizdən, yəni məktəbə qədər təhsil idarəsi, bizim digər qurumlar əlindən gələni edəcəklər ki, hər hansı yoluxma halları olmasın. Bu nədən ibarətdir? Bütün belə deyək də, məktəbə qədər təhsil müəssisəsinin işçi heyəti hamısı tibbi maskalardan mütləq və mütləq istifadə edəcək. Yenə qeyd edirəm, dezinfektorlardan istifadə olunacaq ki, mütəmadi olaraq dezinfeksiya olunsunlar. Uşaqların hansısa kütləvə oyunlara cəlb olunmasıdır, digər bu kimi məsələlərdir, məhdudlaşacaq. Ondan başqa uşaqlar yemək qəbul edən zaman və yaxud uşaqlar belə deyək, yatan zaman bunlarda xüsusi məsafələr qorunacaq ki, maksimum dərəcədə COVID infeksiyasının yoluxmasının qarşısını alaq. Paytaxtın uşaq bağçalarında sanitar gigiyena və karantin qaydalarının tələblərinə ciddi əməl olunmasına nəzarət Bakı Şəhər İcra Hakimiyyəti və Bakı Şəhər Məktəbə qədər təhsil müəssisələri və Uşaq Evləri İdarəsinin əməkdaşları tərəfindən həyata keçiriləcəkdir. Qeyd edək ki, bağçalara uşaq qəbulu isə hazırda dayandırılıb. Reportajımın əvvəlində də qeyd etdiyim kimi, bəli, fevralın 15-dən etibarən uşaq bağçaları artıq ənənəvi formada öz fəaliyyətini yenidən bərpa edir. Şahid olduğunuz kimi artıq hazırlıq işləri də başlayıb uşaq bağçalarında. Lakin bundan sonraki iş isə valideynlərin üzərinə düşür. Belə ki, uşaqların sağlamlığının qorunmasında təkcə dövlət qurumları deyil, eyni zamanda valideynlər də maraqlı olmalıdır.